Yəni modulli təyinatları keçiddə biz bilgiləşmə üsulunu görüb çıxarmız. Bunun üçün mana bu misalı öyrənməliyik. Bu təyinatları biz quyudakı şey yazışımız mümkün. Modul x-nin kvadratı minus 3 modul x plus 2 teyin 0. Yəni modul x-ni biz varta başqa bir xərflə bilgiləşmimiz mümkün. Məsələn, t ilə bilgiləyirik. O halda bu yerdə biz kvadrat təyinatını hazırlayırıq. T kvadrat minus 3t plus 2 teyin 0. Kvadrat teyinatını neçəmiz? Bunun ildizləri 1 və 2. Bu sallarını nabatı bilən mənə bir teyin 2-yə barıb qoyarmız. Hazır birinci teyinatı. Əgər 1-ə barıb qoysak, modul x teyin 1. Teyinatını hasıl qılamız. İkinci teyinatı. Əgər 2-nə barıb qoysak, bu qolda modul x teyin 2 teyinatını hasıl qılamız. Birinci teyinatı ildizləri x barabar minus 1 və x barabar 1. Mənə bu teyinatı ildizləri minus 2 və 2. Demək, verilgən teyinatı ildizləri cavab minus 2, minus 1, 1 və 2. Şunda qılıb verilgən teyinatı 4-də ildizgi yəgə və mənə bu saldırmaq.